Zaqatala Dövlət İdarə Etmə və Texnologiya Kolleci 1922-ci ildə sənət məktəbi kimi təşkil edilmiş. İlk buraxılış 1927-ci ildə olmuş, pansionat tipli olmuş, 5 il müddətində qalma ilə, yəni yataqxana şəraitində tələbələr qalmış və ilk diplomlarını 27-ci ildə almışlar. 1932-ci ildə çölçülük, çəmənçilik texnikumu adı verilmiş, baytarlıq ixtisası gətirilmiş və 41-ci ilə qədər çölçülük, çəmənçilik texnikumu kimi fəaliyyət göstərmişdir. 41-ci ildə Böyük Vətən müharibəsinin başlaması ilə əlaqədar olaraq Zaqatala Dövlət İdarə Etmə və Texnologiya Kolleci bağlanmış, arxivi Şəki arxivinə təhvil verilmişdir. Böyük Vətən müharibəsi qurtardıqdan sonra 47-ci ildə kənd təsərrüfatı texnik kimi fəaliyyətə başlamış, təşkil edilmiş Zaqatala şəhərində və 92-ci ilə qədər Zaqatala kənd təsərrüfatı texnik kimi fəaliyyət göstərmişdir. 2002-ci ildə Nazirlər Kabinetinin 140 saylı qərarı ilə avqust ayında Zaqatala Kənd Təsərrüfatı Texnikumunun bazasında Zaqatala Dövlət İdarə Etmə və Texnologiya Kolleci təşkil edilmişdir. Kollecdə müxtəlif vaxtlarda müxtəlif ixtisaslarla fəaliyyət göstərmişdir. Belə ki, deməli, ibtidai təhsil, əmək təlimi, kömrük işi, meşəçilik, baytarlıq, aqronomluq, mühasibat uçotu, nəqliyyatlı daşınmaların təşkili, agrar-fermer təsərrüfatının təşkili ixtisasları olmuşdur. Hal-hazırda bizim kollecimizdə 5 ixtisas üzrə tələbə kontingenti hazırlanır və bu ixtisaslar mühasibat uçotu, rabitə sistemləri və kommunikasiya qovşaqları, nəqliyyatlı daşınmaların təşkili, aqronomluq və baytarlıq ixtisasları vardır. Hər qrupda 20 nəfər olmaqla 100 nəfər tələbə qəbulumuz vardır. Kollecin binası əsasən bir mərtəbəli olmaqla bir neçə binadan ibarətdir. Binalarımız köhnə olsa da, yəni müəyyən şəraitimiz var, amma demək olar ki, yeni binanın tikilməsinə əsasən tələbat vardır. Binalar çünki bir əsrdən artıq ümumiyyətlə olduğu üçün əsaslı təmir edilməmişdir. Müəyyən vaxtlarda estetik təmir işləri aparılmış və təmirə ciddi ehtiyac duyulur. Üstün dam örtüyü metal örtükdən olduğu üçün və uzun müddət kraska vurulmadığından demək olar ki, əksəriyyət sinif otaqları da yağış yağan vaxtında payız və yaz mövsümündə otaqlarımız axıdır. Kollecimiz regionda əsasən 3 rayonda demək olar ki, yeganə kollecdir. Qax-Zaqatala Balakənd zonasında tələbə kontingentimizin əksəriyyəti Zaqatala Balakənd və Qaxdan olmaqla indi demək olar ki, test üsulu ilə qəbul olunduqda ölkənin bütün rayonlarından paçdı bizdə tələbələrimiz var. Biz də çalışırıq ki, orta ixtisaslı həm kənd təsərrüfatına, həm də digər sahələrdə lazım olan kadr potensialını lazımınca yetişdirək və ölkəmizə, dövlətimizə layiqli, savadlı mütəxəssislər verək. Əsasən, hansı ixtisaslara maraq daha çoxdur? Ümumiyyətlə, indiki devirdə deməli, kənd təsərrüfatı inkişaf elədiyindən əvvəlki bu kənd bilinir ki, əvvəldən də qeyd etdim ki, kənd təsərrüfatı texnikumu kimi fəaliyyət göstərmişdir. Amma son dövrlər kənd təsərrüfatında elə bir fəaliyyət olmadığından bu ixtisaslara maraq həddindən artıq azalmışdır. İndi isə həm aqronomiya, həm də baytarlıq ixtisasları var. Bu ixtisaslara meyil artmışdır. Digər ixtisaslar demək olar ki, həmişə 100% dolmaq üzrədir, dolur. Yəni, elə bir problemimiz yoxdur. Yəni, həm mühasibatda, həm rabitədə, həm də ki, nəqliyyat sahəsində elə bir neyimiz, problemimiz yoxdur. Bunlar idi, bunlarda da uca irəliləyiş hiss olunmaq üzrədir. Dərslərimiz yekunlaşmaq üzrədir. İkinci, üçüncü və dördüncü kurslar demək olar ki, dərslər yekunlaşıqdır. İmtihan
sessiyasına, yaz imtihan sessiyasına hazırlaşılır. Və dalından da yəqin ki, dövlət imtihanları olacaqdır. İyul ayının 15-nə, deməli bu ilki 19-20-ci tədris ilinin dərs ili yekunlaşacaqdır. Ondan sonra yenidən birinci kursların qəbulu başlayacaq. TDK tərəfindən, yəni Dövlət İmtihan Mərkəzi tərəfindən qəbul olunmuş tələbələrin qeydiyyatı başlayacaqdır. Onların sənədlərinin toplanması və sentyabra qədər yəqin ki, dərsimiz davam edəcəkdir 15-də. İmtihanların təşkili haqqında danışaq. Daxili imtihanlarda hansı formada təşkil olunur? Şəffaflığın qorunması üçün nə kimi yardımlar atılır? Şəffaflığın qorunması üçün əsas şəffaflıq sahəsində şəffaflıq deyilir isə burada əsasən rüşvətxorluq nəzərdə mən tuturam və bunun da qarşısının alınması üçün açıq deyirəm, tələbələri hamısını həyata yığıb müəllimlə tələbə hər birinə elan eləmişəm ki, o söhbətlər burada olmayacaq. Və indi də siz gələndə gördünüz ki, yuxarıda orada böyük koridorumuz var, 70-80 nəfərlik. Ham partaları ora düzmüşük, şəffaflıq şəraitində imtihanlar yazılı surətdə keçirilir. Mənim əmrimə əsasən imtihan komissiyası yaradılıbdır, nəzarətçilər var və mən, zavod, şöbə müdür, hər birimiz nəzarətimizlə imtihan sessiyası əminəm ki, şəffaf keçəcəkdir. Təcrübələrimiz də ki, yəni hansı qrupumuz 4-cü kursdan, mühasib 3-cü kursdan, digər ixtisaslar isə 4-cü kursdan. Məsəl üçün, kənd təsərrüfatı sahəsində olan ixtisasları biz müqabiləni bağlayırıq zona təcrübə stansiyasına. Rabitə ixtisasımız var, bunu bağlayırıq Zaqatala telekommunikasiya qovşağına. Mühasibatı pensiya idarəsindən və yaxud da ki, 13 saylı vergilər idarəsindən, hər ikisindən bağlamışıq olur. Nəqliyyatdakıları bağlamışıq ki, təmir avtomobil təmiri sexlərindən, yəni 20 yanvarda yerləşib, bu İmam Şamil küçəsində var və yaxud da ki, Balakən yolun qıranda bunlarla. Dərs təcrübələri ümumiyyətlə kollecdə keçirilir, həmən ki, müəllimlərin, yəni məktəb şəraitində və iş planında əgər müəllim görsədirsə, hansısa müəssisəyə aparmaq lazımdırsa, o müəssisəyə həmən ki, gün gedir. İstehsalat və diplom qabağı təcrübələr, yəni texnoloji təcrübə deyirik biz buna. Əgər texnoloji təcrübə keçirilirsə, müəssisə ilə müqavilə bağlanır bir ay əvvəl və kollec tərəfindən tələbələr o görsədilən müddətdə onlara aparıb təhvil verilir. Və tələbələrin gündəliklərinin yazılması, nizam intizamı və bunlarla əlaqədar hər ixtisas müəllimləri, yəni ki, hər fənnə aid olan ixtisas fənn müəllimləri ora müəssisəyə ezam olunur və tələbələrə lazım olan köməkliyi yerində göstərilir. Hər hansı bir ixtisas sahəsində olan müəssisələrlə, istəyir Balakən rayonu olsun, istəyir Qafvə, Zaqatal rayonu olsun, həmən ki, idarələrlə biz sıx əlaqə saxlayırıq, həm lazım gəldikdə təcrübənin keçirilməsi və yaxud da ki, ora lazım olan kadrların, məsəl üçün, ora lazım olan kadrların hazırlanıb həmən ki, müəssisədə istifadə olunması. Məsələn, zona təcrübə stansiyasında, Zaqatal zona təcrübə stansiyasında, məsələn, Kərimov Nəbi müəllim var, o həmişə bizdə Dövlət İmtihan Komissiyasının əsasən sədri olur, Avra Firmət Təsərrüfatının təşkil ixtisasında. Xoşuna gələn bir-iki tələbəyə elə oradaca elan eləyir ki, istəsən, mən səni işə götürə bilərəm. Yəni, orada imtihanda görür ki, uşağın cavabı onu tam qanı eləyirsə, o hər ildə bir-iki-üç tələbəni bu formada götürmək üçün tələbəyə müraciət elədiyini də şahid olmuş. İndi tələbələrimizdən müxtəlif bölgəmizdə, yəni ki, rayonun bölgələrində, kənd təsərrüfatında, nə bilim, maliyyə sahəsində, kənd təsərrüfatı əsasən sahəsində də işləyən kadrlarımız var. Ümumiyyətlə, ixtisaslar qane edilmir bölgənin ehtiyacına? Hansı ixtisasların əlavə olunub açılmasına ehtiyac var? Bu saat əsas məsələ odur ki, orta ixtisaslı kadrlara olan tələbat, ali məktəbə olan tələbatdan aşağı gen planda qalıbdır. Niyə? Çünki
test variantı ilə qəbul olunur və orada əsasən ali təhsillərin üstünlük verilir. Ona görə də orta ixtisas elə bil ki, bir balaca ikinci plana keçir. Əgər orta ixtisaslı kadrların yerləşdirilməsində də bir vahid qərar olsa, onda biz görərək ki, bəli, bizim hazırladığımız kadrların da haradadırsa yarıdan çoxu tez bir zamanda özünə layiqli iş yeri tapa bilər. Hal-hazırda birinci kurslarda, yəni kurikulum sistemi üzrə tətbiq olunmağa başlamışdır. 19-20-ci ildən birinci kurslarda bu tətbiq olunmur. İkinci, üçüncü və dördüncü kurslarda isə kredit sistemidir, yəni 100 ballı sistemdir. Orada dərsə davamiyyətdə 10 bal verilir, sərbəst işə də 10 bal verilir, tələbənin oxuduğu jurnal balı deyək buna, 30 bal da buradan qazanır. Ümumiyyətlə 100 bal olmalıdır, jurnal balı götürülür maksimum 50 bal, imtihan balı da 50 bal, 100 bal. 17 baldan aşağı olsa ya jurnal ya da imtihan balı kəsri hesab olunur, ikisinin cəmi 51-dən aşağı da kəsri hesab olunur. Bunların ikisinin cəmi 51-dən yuxarı olmalıdır və kafi, yaxşı, əla qiymətlərlə göstərilir. Yəni, köhnənin 3, 4 və 5 formasında belə desək. Dövlət tərəfindən də hal-hazırda yəni, müəssisələrin təmir olunması, təhsildə yeniliklərin olması və hal-hazırda ən yeni olan ayın 27-sində Nazirlik tərəfindən bizi Bakı şəhərinə toplamışdılar və orta ixtisaslı kadrların subbakalavrlar gedir. Subbakalavrların bakalavr pilləsinə imtahansız qəbul olunması məsələsi qoyulubdur. Əvvəl fərqlənmə ilə qurtaranlar buna malik idi. İndi isə yəni adi diplomla qurtaran da, yəni müsabiqədə iştirak etmək hüququna malikdir. 11-ci ildən, 2011-ci ildən bu yana qurtaranlar hamısı o hüquqa malikdirlər. Tələbələrin asudə vaxtlarının təşkili, yəni əslində bu yataqxana şəraiti olduqda bu əsasən tətbiq olunur. Bizdə yataqxana şəraitimiz yoxdur, amma biz tələbələri məsəl üçün bu il Qəbələ rayonuna ekskursiya kimi müəllimlərlə gediblər, yəni tələbələrimiz. Qaxda olublar, yəni ekskursiya məqsədi ilə. Məsələn, keçən il Nar Festival Göyçayda olubdur, oraya göndərmişik, gediblər. Yəni, belə də lazım olan, yəni ki, rayon tədbirlərinin hər birində də lazımınca, yəni hansı formada lazımsa, o cürə bizim tələbələrimiz fəal iştirak ediblər. Tələbələrin dünya görüşünün inkişafı ilə əlaqədar bu indiki devir bilirsiniz, internet əsridir. Tələbələr də biz kimi internetdən istifadə edirlər və öz dünya görüşlərini kifayət qədər artırırlar. Bizim də borcumuz odur ki, elm sahəsindəki yenilikləri onlara çatdıraq və onunla birlikdə inkişaf eləsinlər. Bu kuboku biz almışıq Ədliyyə Nazirliyinin xətti ilə Şəki, Qax, Zaqatala, Balakən rayonların kollec, ali məktəb və orta ixtisas məktəbləri arasında yarış keçirilibdir. Şəkinin 3 kolleci, bizim də 1 kollecimiz və biz birinci yeri tutmuşuq Ədliyyə Nazirliyinin xəttindən keçirilən yarışda və o kuboku əldə eləmişik. Və indi bundan bir neçə yarım ay olar, bir ay qabaq yenə bir yarış keçirib Təhsil Nazirliyi və İnformasiya Kommunikasiya Texnologiyaları Nazirliyinin xətti ilə Heydər Əliyev mərkəzində oldu və orada da bizim tələbələrlə Ali Məktəb, bizim İqtisad Universitetinin tələbələri, yəni orada ikisi birləşdirmişlər vahid bir formada, onları birinci yeri tutdular. Digər ikinci, üçüncü yerləri də yenə institutun tələbələri, yəni onların planları. Birinci yerə, ikinci və üçüncü yerə də onlar oldu. Birinci yerdə isə bizlə institutun birlikdə tələbələri qazandılar. Biz də çalışırıq ki, hansısa bir elə yarış olduqda bizim tələbələrimiz orada iştirak eləsin və öz fəallıqlarınla həmişə özlərini nümunəvi tələbə kimi göstərə bilsinlər. Müəllim potensialı, əvvəl müəllim 2000
7-ci ildən bu yana demək olar ki, bizdə elə bir müəllim dəyişikliyi olmayıb. Kimsə vəfat eləyibsə, onun yerinə müəllim götürülübdür. O müəllim də götürməmişdən qabaq Təhsil Nazirliyinə müraciət olunur. Nazirliyə əgər razılıq verilirsə, məqsədə uyğun hesab olunursa və o kadr, yəni bizdə müəllim kimi işləyə bilər. Onu da bu başdan deyim ki, bakalavr pilləsində olan müəllimlər bizdə ixtisas fənnini tədris edə bilməz. Mütləq magistratura qutarmış və yaxud da ki, əvvəlki təhsil sistemindən olan kadrlar olmalıdır. Kollecimizin ərazisi 2 hektara yaxındır, yaşıllıqdır, ərazimiz həddindən artıq könül açandır. Biz də istəyirik ki, bölgədən və regionun, respublikanın hər yerindən bizə tələbələr yəni gəlsin və biz də onlara lazım olan səviyyədə, lazımlı səviyyədə, lazım olan mütəxəssis kimi hazırlayaq və vaxt vədə başa çıtanda dövlət imtihanlarını da müvəffəqiyyətlə versinlər və öz bölgələrində gedib həmənki kadrlarımız yəni işləsin. Və vaxtı ilə də bizim kadrlarımız, biz hər rayona gedəndə, o kadrlar təsadüfən rast gələndə də onların işlədiyini və olan xoş sədalarını işləndə biz əlbəttə ki, bu barədə də şad oluruq. İstəyirik ki, bizim bu kollecimizə də gəlsinlər, burada da təhsillərini davam etdirsinlər.